Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Azərbaycan TV yenidən efirdədir və yəqin ki, artıq hər birinizin məlumatınız var. Ölkədəki ictimai siyasi hadisələrlə bağlı, kənarda baş verən proseslərlə əlaqədar. Atalarımız həqiqətən düz deyiblər ki, dost da, düşmən də xalqın, vətənin, dövlətin dar günündə tanınır. İyul ayının 12-sindən ermənilər sərhədlərimizə hücum eləyir, təxribatlar törədir. Əlbəttə ki, vətənimizi müdafiə etməliyik, etdik də, ordumuz düşmənə çox sarsıdı, zərbə vurdu. Amma çox təəssüflər olsun ki, şəhidlərimiz oldu, yaralılarımız oldu. Biz açıq düşmənimizi yaxşı tanıyırıq, bu Ermənistandır. Ermənistan torpaqlarımızı işğal edir və daim də sərhədlərimizə hücum edir. Amma içimizdə olan ermənilərdən biz sığortalanmalıyıq, dostlar. Onlar daim ermənilərlə əlaqədar öz belə deyək, xidmətlərini göstərirlər. Ermənilərin verdiyi tezislər əsasında danışırlar. Erməni lobbisinin siyasi mətbəxində hazırlanan sözləri, ifadələri işlədirlər bizə qarşı. Və onlardan biri də, əziz dostlar, Sevinc Osman qızıdır. Sevinc Osman qızı ötən gün canlı yayımda çıxış edir və şəhidlərini, dövlətini, bayrağını, ordusunu qorumaq, ona dəstək olmaq məqsədi ilə Avropa ölkələrində, Amerika Birləşmiş Ştatlarında küçəyə çıxmış insanları ittiham edir. Onları xuliqan, bandit adlandırır. Mən sual eləmək istəyirəm ki, Sevinc Osman qızı, məgər sənin atanı ermənilər öldürmədi mi? Məgər sən unutmusan mı ki, sənin atan bu ölkənin tanınmış bir şəxsi kimi vertolyotda Ermənistanla danışıqlara gedəndə Qarakənd yaxınlığında vurub raketlə partladıb şəhid elədilər. Bu yadından çıxıb mı sənin? Yaxud 1992-ci ildə Xocalı soyqırımında Azərbaycanlı körpələri, qadınları, kişiləri öldürən ermənilər deyildimi? Yaxşı, o Xocalıda soyqırım zamanı oradakı xatirələrini yazan Zori Balayan nə deyirdi? Deyirdi, balaca bir türkün dərisini soydum, sahada baxdım, düz 6 dəqiqəyə can verə-verə öldü. Yaxud Sarkisyan nə deyirdi? Deyirdi ki, bugünə qədər azərbaycanlılar elə bilirdi ki, biz sadə vətəndaşlara əl qaldırmalıq, amma onlara unutmaz dərs verdik. Yəni, bunlar yaddan çıxıbmı Sevinc Osman qızı? Sən bugün deyirsən ki, ermənilərin azərbaycanlılara qarşı təxribat törətmək kimi niyyəti yoxdur. Olsaydı, mən bilərdim. Sən nəyi bilərdin? Sən məgər ermənilərin mətbuat xidmətinin katibisən, yoxsa erməni lobbisinin mətbəxində hazırlanan təxribatların bilmirəm, icraçısan və yaxud da ruporusan, onunla bağlı informasiya təbliğatı aparan adamsan. Sən bilirsənmi ki, o çıxışınla Azərbaycandakı bütün şəhid ailələrini təhqir eləmiş oldun? Yaddan çıxartdın ki, iki həftə bundan qabaq ermənilərin xain hücumu nəticəsində generalımızı itirdik, polkovnikini itirdik, mayorlarımızı itirdik. Onların ailəsi var idi, onların uşağı var idi, onların qohumları var idi, yaxınları var idi. Bugün də gözləri yaşlıdır. Kim öldürüb onları? Ermənilər. Amma Amerikada, Avropada ermənilərin səfirliyimizə hücum etməsi, şəhidimizin portretini tapdalaması, bayrağımızı yandırmasına etiraz etməsi belə çıxır ki, sənə çox pis təsir edib. Niyə? Çünki sən ermənisən görünür. Sən nə vaxtdan Azərbaycan xalqına xidmət edən şəxs oldun ki, indi durub deyirsən ki, azərbaycanlılar xuliqandır, banditdir. Həmən sən indi çıxmışsan arsız-arsız da canlı yayımda deyirsən ki, mənim videomu kəsiblər, doğrayıblar, montaj ediblər. Laf kəsib doğrayıblar sənin videonu, hamısını verəsi deyildilər ki. Amma sənin yerinə heç kəs deməyib ki, sənin səsindir, sənin sifətindir, sənin mimikandır, sənin danışdıqlarındır. Özün öz dilinlə deyirsən ki, ermənilər günahsızdır. Özün öz dilinlə deyirsən ki, ermənilərin təxribat eləmək niyyəti yox idi. Bu, azərbaycanlıların işidir. Bu, Azərbaycan hakimiyyətinin işidir. Bu, açıq düşmənçilikdir. Bu, açıq erməniçilikdir. Amma mənə də çox maraqlıdır ki, həmən günü Paşinyanın arvadı çıxır mətbuatda deyir ki, azərbaycanlıların xaricdə törətdiyi bütün o güya ermənilərə qarşı təxribatlar Azərbaycan hakimiyyətinin müddətinin uzadılmasına hesablanıb. Sən də eyni sözü deyirsən, Paşinyanın arvadı da eyni sözü deyir. Yaxşı, indi sənə xalq niyə inanmalıdır? Belə çıxır ki, Paşinyanın arvadı sənə tez södürür. Deyir Sevinc Osman qızı, bunu ictimailəşdir.
Mənə elə gəlir ki, artıq bu son həddi idi. Şəhid ailələri, Qarabağ müharibəsi əlilləri, bütünlükdə Azərbaycan ictimaiyyəti, ziyalılar Sevinc Osman qızının bu düşmən mövqeyinə münasibətini bildirməlidir. Hər kəs şiddətli şəkildə qınamalıdır. Ümumiyyətlə, baykot etməlidir hər kəs Sevinc Osman qızı kimi adamı. Doğrudur, bugünə qədər sən Əli Kərimli kimi düşmənləri müdafiə edirdin. Sən Əli Kərimliyə görə, Cəmil Həsənliyə görə dəfələrlə olub ki, televiziyanda, canlı efirində insanları təhqir etmisən. Əli Əliyev misalı bizim diqqətimizdədir. Aslan İsmailov məsələsi yenə də bizim diqqətimizdədir. Hər kəs görüb ki, sən erməni bulağından su içən birisən və onlara da xidmət edən adamsan. Əli Kərimli güya Azərbaycan xalqı üçün çalışırdı bugünə qədər. Sən deyirdin də bu söz, elədimi? Amma nə oldu? İyul ayının 15-də Milli Məclisi zəbt eləmək istəyirdilər. Bunu da yenə də ermənilərin köməkli edirdilər. Amma alınmadı. Bir daha, əziz dostlar, bu cür videolar çəkib sizlə paylaşın. Facebookda status yazın, həmən videonu paylaşın. Həmən video mənim öz səhifəmdə də var, Facebook səhifəmdə də var. Oradan da götürüb paylaşa bilərsiniz. Qoy ictimaiyyətimiz bilsin ki, Sevinc Osman qızı kimi ermənilərə xidmət edənlər, yalancılar bir daha ifşal olsunlar. Sevinc Osman qıza əgər suallarınız varsa, bu sualları ünvanlayın ki, necə oldu sən Amerikaya gedən kimi yaxşı bir maşın alıb verdilər sənə, 292 min dollara bir ev alıb verdilər sənə. Hər gündə səni görənlər deyir ki, bahalı butiklərdə özünə, uşaqlarına pal-paltar alır. Yaxşı, nəyin hesabına? Deyirsən, mənə qrant vermirlər, iyanə vermirlər. Onu ifşa etmək lazımdır, əziz dostlar. Özü də şiddətli şəkildə qınamaq lazımdır ki, bir daha üzü olmasın çıxıb xalqa söz deməyə. Və əsas ondan ibarətdir ki, o Azərbaycan xalqından üzr istəməlidir. Şəhid əlilərindən, Qarabağ müharibəsi əlillərindən üzr istəməlidir və bir dəfəlik çıxıb getməlidir bu video blogerlər məsələsindən. Sağ olun dostlar, hələlik.